Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Sabahdan buraxılış vəsiqəsi olmadan daşıyıcı tərəfindən taksi minik avtomobilləri ilə sərnişin daşınmasının təşkilinə görə vəzifəli şəxslər 200 manat məbləğində, hüquqi şəxslər 1000 manat məbləğində cərimə ediləcək, oxu 24. Com xəbər verir ki, bu inzibati xətalar məcəlləsinə edilən dəyişiklikdə əksini tapıb qanuna əsasən. Buraxılış vəsiqəsi olmadan daşıyıcı tərəfindən taksi minik avtomobilləri ilə sərnişin daşınmasının təşkil edib inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi. Gündən bir il ərzində təkrar törədilməsinə görə vəzifəli şəxslər 400 manat məbləğində. Hüquqi şəxslər 2000 manat məbləğində cərimə ediləcək. Buraxılış kartı olmadan və ya avtomobil nəqliyyatı ilə sərnişin və yük daşıma qaydalarını pozmaqla taksi minik avtomobilləri ilə sərnişin daşınmasına görə inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi. Gündən bir il ərzində təkrar törədilməsinə görə 80 manat məbləğində cərimə olunur.